Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aparıcı Xoşqədəm Hidayət qızı açıqlaması ilə diqqət çəkib. Milli Az Axşam Azza istinadən xəbər verir ki, aparıcı proqramında özü ilə bağlı açıqlama verib. O bildirib ki, evin maşını hər yerə kamera quraşdırıb. Fenomen psixoloq, özümü Allahın işığı və vasitəsi kimi görürəm, 2014-cü ildəki Xoşqədəm deyil. Onda kimsə mənə hansısa oyun qura bilərdi. O vaxtdan bu yana Xoşqədəmin hətta evindən maşınında hər yer kameradır. Özüm quraşdırmışam. Hələ işi demirəm. Evimizə gələn qonaqlar da görür. Yazı vurmuşub ki, belədir, səs və görüntü qeydə alınır. İllərdir başıcaqlığı ilə qarşınızdayam. Faktdır ki, nə qədər cinayət işinin üstünü açmışam. Qəbul etməyən qısqana bilərsiniz. Mən döşəmənin altından qadın meyidi çıxaran insanam. Mənə haqsızlıq edildikcə sevinirəm. Çünki haqsızlıq olanda Allah yolumu daha da açır.